əslində maddənin 3 yox 5 aqregat halı vardır. Bərk, maye, qaz, liqid kristal, plazma. Liqid kristal hər gün gördüyümüz əl sabunu, LCD televizorların ekranı və s. kimilər bu maddədən hazırlanır. Plazma isə kosmosda ulduzların tərkibidir. Yarasalar, əşyalara yüksək frekanslı dalğalar göndərərək yerlərini təyin etdikləri doğrudur. Amma kör deyirlər. Hətta böyük yarasaların insandan 3 qat yaxşı görüşləri sübut edilir. Hər bir qar dənəcəyi fərqli deyildir. 35 şəkildən biridir. Newton başına alma düşməsi ilə ağırlıq qüvvəsini tapmadı. Teoriyasının üstündə uzun vaxt çalışdı. Çox müəllimin dediyi Einstein dərslərində yaxşı olmayıb sözü yalandır. Einstein məktəbinin ən yaxşı şagirdlərindən idi. Hətta riyaziyyat və fizika dərslərində müəllimlərini verə keçirmiş. İnsanın 5 yox, 21 hissi vardır. Təzyiq və zaman hissi kimi, ya da kinestetik his. Kinestetik his hər gün yataqdan duranda bütün bədən üzvlərinin yerini eşitmədən, görmədən, qoxlamadan harada olduğunu bilən hissdir. Dil xəritəsi deyilən bir şey yoxdur. Dilin hər bir tərəfi bütün dadları eyni olaraq alır. Kosmosda ağırlıq qüvvəsi yoxdur cümləsi də digər yalanlardan biridir. Kosmosda ağırlıq qüvvəsi var. Bütün planetlər bir-biri ilə ağırlıq qüvvəsi ilə bağlanırlar. Yoxsa hamısı dayanmadan hərəkət edərdilər. Videomuzu bəyənib kanala abunə olmağı unutmayın.